Eleme cavan oğlansan, sen ne yaşın başı canına kıysan? Dur burada, sürüş ha burada. Böyle de ki özün bilesin, burası adını madenen, gelin evdekilerine deyim ki özün asır burada. Sen hiç narahat olma, evdekiler benim adımı bilir. Git işine meşgul ol. Özde bir sen ne deyin? İntihar edilsen onun beline bağlamırlar, boğazına bağlayırlar asırlar özünü. Sen güve çok vermişsin. Güvenmem bilmiyorum ne kadar. Kesen akabımı boğazıma bağlamıştım. Oğlum öldürdüm. Ona göre belime bağlıyorum. Gelişine koş. Bir nəfərim çatmır. Amma yalan deyirəm, heç bir nəfərim də yoxdur. Bu nə də səhər tezdən bir manatın yiyəsi olmamışam. Nə də bir dənə klinik gəldi deyə. Şəhərin harasına deyirsiniz bir manatdan, gəlin. Təmkir axtavazları, yevlaq axtavazları. Aha, deyə bir nəfər gəldi. Sağ qardaş. Aleyküm salam, qadam. Qardaş, sən boşsan? Hə, qardaş, boşam. Səhərdən bir manat çıxdı eləməmişəm. Hə, qardaş, mən də boşam. Bu iş sizlik bizi öldürür. Neydi kardeş? İş tapmak lazım. Keş şurağımla. Keşmek yoktu dayan. Toparlayayım hele elimi. Bax gözəl qardaş, biz şahlıqdan bəri dostuq. Nə dostuq? Gəl-gək günahımla. Oğur əşinə bağışlamaq, bir aydı mən mağazla imtihar edəmək, o töyüğü imtihalarını yoxlayacaq, hə? Məcbur idim. Mən mağaz yumurtası yiyə bilmirəm, ancaq kət yumurtası yiyirəm. Yaxşı, bəy yaxşı, mağaz yumurtası yiyəmirsən, yumurtaları oğlayırsan. Və o damdan erkək dananı kimi oğlayıb, hə? Yoxsa, yaxtacam səni. Hocam, sen benim düşmanımsın. Yaxşı, dostu öldürürsen. Aha. Hiç olmazsa son arzumu yerine yetir. Yaxşı, işte o boyda dostluk eləmişdi, o boyda illerini katıp koydu. Son arzunu de görüm. Beni öldürdükten sonra, ben arvadım yanına bastır. Yaxşı, problem yoktu, davay getdin. Daha önce görmeyeyim. Sen evli diyorsan axı. Vay haqqı ya, mən evlidə öləm. Heç də tərəsmirəm olsun, mən gedim evlənim, sonra öldürərsən. Yaxşı mı qadan?
Ay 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 bu babanla ağır. Ay yoksa yine tutmaz tuttu mu bu kişini? Ne ağırsan ay baba? Ova sıkmışam kadar kalma ova. Ova avlıyorum. Ne avlıyorsan ki ay baba? Memun avlıyorum kadar kalma memun. Allah önü çıksın ay baba. Ne memun? Burada memun yoktu. Eşofalı öyle bir şey havalanmışam. Hiç benim elimde de hakiki avlamak yoktu. Diş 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 diş. Harbi geldi hep taksi. Hey başla bak. Akşam hayır. Sen kadın alın. Metro. Hey buradaysan. Metro işleri bir yere bak bilmişsin. Aynen artık ya sen kadın alın. Sen gönekçisin. Özde burada Gence değil. Burada metro yoktur. Burada avtobüs işleyir. 33'dü, 1 nömrədi, 4 nömrədi. Bunlar işləyir, avtobus işləyir. Amma mən nəyinə gedəcəm evə? Evə nəyinə gedim mən? Heç nə, taksi ilə gedək də taksi salmışam. Elə mənlə bir yerdə gedərik. Əşər qədər qalım. Bax, göydən qəşək qar yağır. Əsil xəncər havasıdır. Başa gedək, bağızıqla bir qəşək xəncəriyə. Yəni qəşək litirik götürüm, qardaşlara vuraq da, nə? Yox, yəni artıq sən özün bilsən ki, mən içmirəm da. Gələk ən yaxşısı odur bir çay çək. Aa, sən qadın qal. Çay başın burax. Mıxıyaq da nə? Bir mıxıyaq. Yox, mənim deyil, mən içən deyiləm. Bax, bir olur da nə? Nə bilmi ya? Həyat, Nə oldu yenə? Sən qadın qal. O günə sosial şəbəkələrdə bir məlumat oxudum. Aha. Azərbaycan Araq tənlər üzrə 6-cı yerdəyik. Aha, nə olsun ki 6-cı yerdəyik? Cənin əzlər, elə səhər kimlərinə görə ilk 5-liyə düşə bilmirik. Həni elə qabığa gedə bilmirik. Ay kardeş ne oldu kadın? Narahat olmuş. Ay neden narahat olma? Maşından vurdum ben seni. Ay yok her şey kaydasında narahat olma. Kadın alım. Sen afan hastaneye git gel kadın alım. Ay ihtiyaç yoktu. Ay ne ihtiyaç yoktu? Maşından vurmuşum sen. Gel kadın alım. Her şey kaydasında da. Ay ölmemişim ama her şey kaydasında. Ay yok kadın. Görmüyor musun? Ayağını ak. Sirtiz ol. Gidelim. Ay narahat olma da. Her şey kaydasında. Narahatam da narahatam. Onu gör deyelim. Gel gel kadın alım sen. Gel gidelim. Kulağı as kadın alım. Gələn səfərdə mən sən vuraram. Əvəz olarıq da raşot olarıq. Heç nə yoxdur. Yox, ey qadan afsar. Mən axşamlar rahat yatası da öləmi. Heç olmasa sənə 20 manat verim. Özüm də narahat olmayım da qadan afsar. Sən qadan afsar bu yoldan tez-tez getsən.